dünən gecə saatlarından başlayan qar səhər saatlarında paytaxtı Ağurpəyə bürüdü. Ancaq bu qarın yağmasını ən çox sevinən təbii ki az yaşlı körpələr idi. Onlar oynadılar, dedilər, güldülər, əyləndilər. Ancaq təbii ki təəssüf olsun ki az yaşlılardan başqa çətin anlar yaşayanlar da oldu. Belə ki, bəzi aidiyyatı qurumların tədbirsizliyi nəticəsində, yollarda buzun təmizlənməməsi nəticəsində, bəzi yollarda təbii ki, sürücülər çətin anlar yaşadılar. Səhər saatlarından biz də Baku TV olaraq şəhərin müxtəlif istiqamətlərində canlı bağlantılarla şəhər görüntülərini, sakinlərin yaşadıkları problemləri o cümlədən ümumi əhval-ruhiyyəni sizin tamaşaçılarımızın diqqətinə çatdırmağa çalışdıq. Hazırda günün ikinci yarısından sonra yollarda demək olar ki, buz əriyib və yollar açıqdır. Avtomobillərin hərəkəti üçün hər hansı bir problem yoxdur. Ancaq Hidrometeorologiya Departamentindən verilən məlumata görə axşam saatlarında havanın temperaturu enəcək və yollar buz bağlayacaq. Elə bu səbəbdən də sürücülərin daha diqqətli olmasında fayda var. Bizdən hələlik bu qədər Əsmər. Əlavə məlumat olduğu təqdirdə yenə tamaşaçılarımızın diqqətinə çatdıracağıq. Söz sizdədir. Təşəkkür edirəm Xəyal, ətraflı məlumat üçün.